Azərbaycan Mərkəzi Bankı və Azərbaycan Sığortaçılar Assosiasiyasının birgə nəzarəti ilə vətən müharibəsində şəhid olmuş və ya aldığı xəsarət nəticəsində müvafiq əlillik dərəcəsi almış hərbi qulluqçuların ipoteka kreditlərinin sığorta vasitəsilə ödənilməsi prosesi davam edir. Vətən müharibəsində iştirak edərək şəhid olmuş və ya müvafiq əlillik dərəcəsi almış hərbiçilərimizə ipoteka və kredit zəmanət fondunun xətti ilə verilmiş ipoteka kreditləri həyat sığortası üzrə fəaliyyət göstərən sığorta şirkətləri tərəfindən ödənilir. Qeyd etmək istəyirəm ki bugüne kadar olan sığorta ödənişləri 44 milyon manat təşkil edilib. Bundan səvayı hərbiçilərimizin əlilik dərəcəsi almış, müxtəlif əlilik dərəcəsi almış hərbiçilərimizin və şəhid olmuş hərbiçilərimizin vərəsələri ipoteka kreditlər üzrə borcları da həyat sığorta şirkətlər tərəfindən qarşılanır. Bugünə qədər olan son rəqəm 3 milyon 400 min manat təşkil edib ki, həyat sığorta şirkətlər tərəfindən bu sığorta ödənişi həyata keçirilib. Elmar Mirsalayev həmçinin qeyd etdi ki, vətəndaşlar müraciət edərkən onların dərhal adlarına hesab açılır. Dövlət Sığorta Komissiyası şirkəti tərəfindən bankla əldə etdiyi razılığa əsasən vətəndaşlar filiallara, sığorta şirkətinin filiallarına müraciət edərkən dərhal filialın özündə onların adlarına hesab açılır, bank hesabı və bank kartı təqdim olunur və ən geci 48 saat ərzində həmin bank hesabına sığorta deməli ödənişi həyata keçirilir və artıq bundan sonra banka gedib vaxt itkisi ilə rastlaşmaq ehtiyac da qalmır vətəndaşlarımız üçün. Qeyd edək ki, hərbi qulluqçuların dövlət icbari şəxsi sığortası haqqında qanunun 5-ci maddəsinə əsasən, 1-ci dərəcəli əlilliyə görə 8800 manat, 2-ci dərəcəli əlilliyə görə 6600 manat, 3-cü dərəcəli əlilliyə görə 4400 manat, yüngül xəsarətə görə 550 manat, ağır xəsarətə görə isə 2750 manat məbləğində sığorta ödənişi nəzərdə tutulub.